Ya müəllim yox da, bax, mən incitməyim də səni məndə. Mən sənə gündəliyi və iki qoymuşam. Xeyr, xeyr. Sən məni müəllim deyirsən. Mənə bax, orada yuva qurur. Bəlkə sən qalxasan yuxarı, xalan burada buruşub yatsın. Hürmetli sərnişinlər, Akdam Valizi yola düşünün qatar ürününcü platforma alış gəlizmə gəldiniz. Sınır da iləşdirəcəklər. Gördüm, yavaş çıxın. Söyür o bizi. Nə deyirik o? Qardaş elə bir qarqar eləyirdi. Hürmetli sərnişinlər, Bakıdan Valizə yola düşən qatarımız birinci platformalı gəlizmə olsun da birinci iləşdirəcəklər sərnişinlər əzərində söz yola düşür. Mən orada siqnaldan başqa bir şey başa düşmədim.